Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yeni Ulduz 6'ya mahnı müsabiqəsinin qalibi tanınmış müğənni Vüqar Muradova ağır itki yüz verib. Nes 24 az xəbər verir ki, müğənninin atası dünyasını dəyişib. Atası ilə fotolarını FIZ Bolka səhifəsində paylaşan Muradov bu sözləri qeyd edib. Qoca Çinar yıxıldı, kürəyimi qırdı getdi, atam yoxdur artıq, tərk etdi bizi, yetim qaldım, atasız qaldım.